Axşamınız xeyir xanım. Necəsiniz? Şükür, yaxşı. Yaxşı olasın. İşığa dura bilərsinizmi bir dəqiqə? Bir sual verəm sizə. Buyurun. Bir neçə sual. Üzünüz düşsün. Sizin probleminiz nədir? Nədən belə? Yəni, uşaqlıqdan kolyaskada oturmuşsunuz. Uşaqlıqdan xəstəlik keçirmişəm onu. Nədən, nə xəstəlik diaqnoz qoyulub sizə? Poliomiyelit diaqnoz qoyulub. Müalicəsi var mı bəs sizin xəstəliyinizin? Müalicə almışsınızmı? Müalicə götürmüşəm. Amma ki, buralarda yoxdur da. Xarici ölkələrdə var. Həkimlər dəqiq deyir ki, xaricdə müalicəsi var sizin ayağınızın. Ayağınızdan da bir problem eləmi? Birdən aşağı. Hansı ülkədədir müalicənizin? Almaniyada olar. Orada 100%. Məbləğ deyiblərmi? Nə qədər məbləğ lazımdır sizə? Da, yəqin Almaniyanın elə özü olanda məbləğ də yüksək olar da. Bəs sizə dəstək olan kimdir? Yəni, həyat qurmusunuz yoxsa? Yox. Həyat qurmamısınız. Allah köməyiniz olsun. Bəs ana, ata, kimsə sizə dəstəkçi kimdir? Rəhmətə gedib valideynim. Hər ikisi? Qardaşım, bacım var. Hər ikisi də rəhmətə gedib. Allah rəhmət eləsin. Qalanlarınız sağ olsun. İndi siz qardaş yanında qalırsınız, yabacı yanında. Qardaş yanında. Onların dolanışı necədir? Sizə dəstək ola bilirlərmi? Ustad da, yox. Fəhlə, ustadım nədir o? Çətinlik çəkirsiniz malcı üçün də. Bəs burdan bizim xalqımızın xeyrxah oğulları, qızları var. Onlara heç müraciət eləmsizmi? İstəməzsiniz ki, müraciət eləyək? İnanmırsınız ki, sizə dəstək olarlar deyə, yoxsa? Nə bu? Ancaq mən sizin yerinizə səslənə bilərəm də, icazə versəz. Mənə elə gəlir ki, Azərbaycan xalqının gözəl oğulları var. İmanlı, dinli, Allaha bağlı, xeyrxah oğlanları var, qızları var. Üzümü burdan tuturam. Bizim hacılarımıza, imkanlı oğullara, qızlara, məmurlarımıza sizə dəstək olsunlar bacardığı qədər xalqımıza. Siz bank hesabı açmışsınızmı heç? Açmışam, amma ki, o elə bir devlətə, o nə bilim, yardım üçün idi, nə üçün idi. 2 il deyiblər ki, da yardım verilər ki, onu açdırmışam, onda da heç nə yoxdur. Hal-hazırda bank hesabınız durur. Hə. Bəs bunu biz necə eləyək, burada qeyd eləyək ki, bank hesabınızı da işsinlər. Sizdə var burada kağızlar? Burada, binada. Neçənci mərtəbədə olursunuz indi? Birinci. Gətirə bilərsiniz, gedə bilərik. Siz gedin, biz də sizin arxanıza gələk. Bank hesabınızı bəlkə səsləndirək. Onu mənə verərsiniz, üstdən yazaram, olar. Sizə müraciətimizi. Bir daha buradan xahiş edirəm, artıq dərəcədə təsadüfən bu xanımı gördüm. Ürəyim ağrıdı, həqiqətən də. Doğrudan da Azərbaycan qızı kimi çox gözəl bir xanımdır. O da xoşbəxtliyə layiqdir. O da ailə qurmağa. Neçə yaşınız var xanım? 74 təvəllüdüm. Hələ həyat davam edir. Mən ümidimi qırmıram Allahdan. İnanıram xalqımıza ki, sizə dəstək olacaqlar. Bir də nə iləsə məşğulsuzmu? Bəzən belə insanlar ələməyi ilə məşğul olur evdə, nə isə. Xalça toxuyana, ondan sonra toxuma işləri ilə. Evdə toxuyursunuz xalçanı? İşlərim var. Nə gözəl əl işləriniz var. Toxuma işlərim var. Təəssüf ki, toxuma işləri evdədir. Yəni, burada biz bunu görə bilmərik. Siz xalçanı evdə toxuyursunuz? Xanada, bəli. Çox gözəl. Ayda bir dənə xalça toxuya bilirsiniz, yoxsa? Yox. Necə, mən başım bizim, çıxmır xalçadan. Yox, o balaca xalçalarda. Çünki bizim səhətimizdə o iri xalçalara əl verməyə baxmıyor. Balaca xalçalara toxuyuruq.
hər halda başqa iş yeri işləyə bilməzsiniz. Yəni belə də bilirik, bizim kimilərinə iş yoxdur. Yəqin ki, iş yerinizdə yoxdur ki, sizin maddi durumunuz, vəziyyətiniz yaxşı olsun ki, müalicələr ala biləsiniz. Yenə deyirəm ki, buradan üzümü tutub səslənirəm Azərbaycan xalqına. Elə Mehriban xanıma, əziz xanımımıza, xalqımızın sevimli xanımına, Heydər Əliyev fondunun vitse prezidentinə, bütün dəyərli millət vəkillərinə ki, bu xanıma dəstək olsunlar. Xanım, adınızı da söyləyərdiniz. Gülbəniz. Familiyanız? Qurbanova Gülbəniz. Bəs hansı bölgədənsiz? Alcabədə. Çox gözəl. Allah canı sağlığı versin. Tezliklə arzunuza çatasınız. Başqa söz deyə bilmirəm sizə. Çox sağ olun. Allah özü şəfanızı versin. Rəhimli insanların dəstəyinə, yəni tuş gələsiz deyim, belə deyim də. Sağ olun xanım, çox təsirləndim. Allah yol açsın. Sağ olun. Sağ olun.